İndirisə meydanı cigitlə rəqs qrupu üçün açıq elan edir.
səhnə otomasına qarşılayın Azərbaycan Dünçün Fədərasiyasının təcrübəli idmançıları. İndi isə növbə Azərbaycan Real Aikido İdman Klubunun təcrübəli idmançıları. Buyurun. We'll be right back.
yalnız öz idmançılarımıza, digər idmançılarımıza da, digər döyüş növlərinə də həmişə dəstək olmağa hazırıq, bircə əməkdaşlıq göstərməyə hazırıq. Çünki biz Azərbaycanlı gücümüz birliyimizdədir.